Sürətli kimya kursumuza xoş gəldiniz. Bugün haqqında danışmalı olduğumuz mövzu silisiumdur. Mövzu üzrə nəzərdən keçiriləcək alt başlıqları ekranda görürsünüz. İlk öncə silisiumla ümumi şəkildə bir tanış olaq. Qeyd eləyək ki, silisium 1822-ci ildə Berzelius tərəfindən, İsveç alimi Berzelius tərəfindən silisium floridin qalimlə reduksiyası nəticəsində alınmışdır. Silisiumun hal-hazırda 3 stabil izotopu məlumdur, silisium 28, 29 və 30. Bu şəkildə gördüyünüzdə İsveç alimi Betzeliusdur, yeri gəlmişkən. Bu silisium atomudur, digər məlumatları bilirsiniz, mən iki məlumatı vacib qeyd eləmək istəyirəm. Bir, qısa elektron formulu belədir, bunu yəqin ki bilirsiniz, yəni uzun elektron formulunu bilirsiniz. Axırıncı təbəqəni nəcib qazı tamamlayaraq yazdığımız elektron konfigurasiyasına isə qısa elektron formulu deyilir, bunu da burada qeyd eləmişik. Və burada davam edirik. Elektronların təbəqələr üzrə paylanması ikisi içəridədir, 8-i ondan çöldədir və 4 elektrondakı xarici elektron təbəqəsində qalır. Və bu, bilirsiniz ki, 4-cü qrupun əsas yarım qrup elementləri üçün ümumi olan bir əlamətdir. Burada isə orbitalların şəkillərini görürsünüz, müxtəlif orbitallara aid burada şəkillər göstərilmişdir. Qeyd edək ki, bu silisium atomudur. Bizim dövr sistem cədvəlindən verilmiş bir fraqmentlə onun haqqında daha ətraflı tanış olaq. Silisiumun sıra nömrəsi 14, nisbi atom kütləsi 28-dir. Oksidləşmə dərəcələri mənfi 4, müsbət 4 arasında dəyişir. Elektronların təbəqələr üzrə paylanması 2, 8, 4 kimidir. İşarəsi S və İ hərfləridir. Silisium və silisium, gördüyünüz kimi elmə adı Azərbaycan dilində adı eynidir. Və xarici elektron təbəqəsinin quruluşu 3S2-3P2-dir. 3S2-3P2 hansı hissədir? Bax, bu 4 olan hissə. Yəni, bu 4 olan hissənin yarım səviyyələrə keçirilmiş forması belədir. Qeyd eləyək ki, silisium bir qeyri metaldır. İndi isə silisiumun təbiətdə yayılması və alınması ilə tanış olaq. Qeyd eləyək ki, silisium yer qabığında ikinci ən geniş yayılmış elementdir. Birinci hansı idi? Təbii ki, oksigen idi. Yadınızdan çıxıbsa, oksigen haqqında video dərsimizi izləyə bilərsiniz. Burada silisiumun bəzi birləşmələri və onların adları göstərilmişdir. Silisium O2 qumdur, alüminium oksid, silisium oksid su gildi, kalium oksid, alüminium oksid, silisium oksid də ki, çöl şpatıdır. Burada qeyd olunmalı olan budur ki, bu axırıncı ikisinə alüminosilikatlar deyilir. Niyə alüminosilikatlar deyilir? Çünki hər ikisinin içində alüminium oksiddən silisiumun oksidi var. Və burada bir məsələ yaddan çıxıb, bunu da mən burada qeyd edeyim. Bunların arasında hökmən vurma işarəsi qoyulur. Yəni, bu vurma işarəsi onu göstərir ki, bu birləşmələr bir-biri ilə qaynaşmış, yəni birləşmiş şəkildə mövcuddurlar. Yəni, siz onun mexaniki qarışıq kimi nəzərdən keçirə bilməzsiniz. Bunlar bir-birləri ilə birləşmişdilər. Bu şəkildə başa düşmək lazımdır. Davam edirik. Dedik ki, silisium yer qabığında ən geniş yayılmış ikinci elementdir və yer qabığı kütləsi əsasən silisium oksiddən ibarətdir. Təbii ki, burada gördüyünüz kimi bəzi müxtəlif birləşmələri var, amma əsas tərkib silisium dioksid, yəni silisium O2-dən ibarətdir. Silisium O2-də təbiətdə iki formada, yəni amorf formada bir də nadir tapılan kristal formada rast gəlinə bilir. Kristal forması qeyd etdiyimiz kimi nadirdir və nisbətən dəyərli bir mineral sayılır, kvars həmin o mineraldır. Silisiumu sərbəst halda almaq üçün maqneziumla silisium oksidə təsir eləmək olar, silisium dioksidə daha doğrusu və bu zamanda silisiumu əldə eləmək olar. Həmçinin həmin reaksiyanı kömürlə də aparmaq mümkündür. Fərqi ondan ibarətdir ki, yuxarıdakı reaksiyada maqneziyum bahalı olduğu üçün yuxarıdakı reaksiya laboratoriyada aparılır, aşağıdakı reaksiyada isə kömür istifadə olunduğu üçün onu laboratoriyada yox, sənayədə tətbiq edirlər. Silisiumun allotropiyalarına gələndə burada məsələ bir qədər qarışıqdır. Əslində, müasir ədəbiyyatda silisiumun müxtəlif formaları nəzərdən keçirilir. Lakin biz o qədər dərinliklərinə getmək fikrimiz yoxdur. Orta məktəb proqramı çərçivəsində silisiumun iki allotropik şəkil dəyişməsi var. Kristalik silisium, bir də amorf silisium. Amorf silisiuma aid tablığın bu quruluşu ideal hesab etmək olmaz, çünki burada arada hidrogen atomları da var. Lakin bilməli olduğumuz məqam nədən ibarətdir? Kristal silisiumda atomlar nizamlı düzülüşə sahibdir. Fikir verirsinizsə, bütün atomlar öz yerlərində nizamlı şəkildə düzülmüşlər. Lakin amorf silisiumda bu cür bir nizamlı düzülüş yoxdur. Və bu gətirib nəyə çıxarır? Bu gətirib ona çıxarır ki, amorf silisiumun kimyəvi aktivliyi kristal silisiumdan daha yüksək olur. Yadınızda saxlayın ki, amorf silisium reaksiyalara həmişə kristal silisiumdan daha rahat daxil olur və bu allotropiyalar arasındakı kimyəvi fərqin də qismən yaranmasına gətirib çıxarır.
Burada da qeyd eləyək ki, silisium bəzi metalların ərintilərində həll olur. Bunu əlavə bir məlumat kimi yadınızda saxlayın. Və suda həll olmasından təbii ki, danışmırıq. Bunu da qeyd eləyək. Kimyəvi xassələrinə gəldik. Əvvələ qeyd eləyək ki, silisium florla reaksiyaya girir və silisium florid adlanan birləşməni əmələ gətirir. Xlorla reaksiyaya girir, silisium xlorid əmələ gətirir. Oksigenlə reaksiyaya girir və bildiyiniz kimi qum, yəni silisium dioksid əmələ gətirir. Silisium kükürtlə reaksiyaya girir. Karbonla reaksiyaya girir. Silisium karbid əmələ gətirir ya da karborut deyirlər buna. Çox sərt materialdır, cilayıcı sətlərin tərkibinə daxil olur. Maqneziumla reaksiyaya girir. Maqnezium silisid adlanan birləşməni əmələ gətirir. Silisidlər qeyd eləyək ki, turşularla reaksiyaya girdiyi zaman silan əmələ gəlir və maqnezium xlorid burada duz kimi ayrılır. Silanlar haqqında onu deyim ki, silanlar yalnız CH4-dən ibarət deyil, silanlar bir sıradılar. CnH2n+2 şəklində olan bir sıra əmələ gətirir bu silanlar. Düzdür, orta məktəb kitabından çıxarıldığı üçün qeyd eləməyəcəm çox dərinliyi ilə, amma bilin ki, yəni silan tək deyil, onlar bir belə deyək, homoloji sıradılar. Davam edək. CH4 oksigenlə reaksiyaya girdi silan. Silisium dioksid və suyu əmələ gətirdi. Burada silisium hidrogen floridlə reaksiyaya girdi. Silisium florid və hidrogen əmələ gəldi. Silisium qələbi məhlulunda həll oldu. Natrium silikat bir də hidrogen əmələ gətirdi. Tətbiqinə gəldik. Tətbiqində qeyd edək ki, silisiumun 45%-i alüminium ərintilərinin tərkibinə daxil edilir. 35%-i silanların və başqa silisium tərkibli birləşmələrin alınmasına sərf olunur. 12%-i günəş panellərində tətbiq olunur və bu miqdar get-gedə artacaq, bunu qeyd eləyək. Və yarım keçiricilərin istehsalında 3%-i tətbiq olunur və qalan bütün silisiumun tətbiq sahələri götürür 5%-lik bir hissə. Bununla da bugünkü video çarxımız burada başa çatdı. Quizi yaddan çıxartmayın. Videonu bəyənməsəz də olar, fikriniz yoxdursa rəy yazmasaz da olar, amma quiz hökmən yerinə yetirilsin. Belə, diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çarxlarda görüşənə qədər hələlik deyirəm.